Amerikalı alimlər belə nəticəyə gəlib ki, kişilər psixoloji yetkinliyə yalnız 40 yaşından sonra çatır. Yetkinlik inkişaf etmiş sosial bacarıqlar, pis vərdişlərin olmaması, vulqar zarafatlardan imtina və ən azı bir neçə əsas yeməyi bişirmək bacarığı kimi meyarlara görə qiymətləndirilir. Mütəxəssislər hesab edir ki, qadınlar uşaqlara qulluq etmək zərurətində daha tez yetkinləşir. Kişilər isə uzun müddət uşaq olaraq qalır. Kompüter oyunları, yeni avtomobillər və digər oyuncaqlara qapılırlar. Araşdırmaya görə kişilər təxminən 43 yaşında, qadınlar isə 32 yaşında yetkinlik yaşına çatır. Bu fakt xüsusilə 30-40 yaş arasında qeyri-sabit ailə münasibətlərinin və çoxsaylı boşanmaların səbəblərindən biri ola bilər, deyə alimlər açıqlayıb. Mövzu ilə bağlı keçirilən sorğuda bəzi kişilər yetkin olmadıqlarını etiraf edib. Respondentlərin təxminən 20% özlərini böyük uşaqlar adlandırıb. Qadınların təxminən 30% isə əksəriyyət kişilərin ömürlük uşaq qaldığına inandıqları üçün münasibətlərdən həmişəlik imtina etdiklərini bildiriblər.